Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sabiq Xarici İşlər Naziri Elmar Məmmədiyarov vəzifədən çıxarıldıqdan sonra ilk dəfə görünüb Oxaz'ın xəbərinə görə o bugün üzvü olduğu Affı İcraiyyə Komitəsinin iclasında iştirak edib. Onun nisbətən arıqladığı və qalstuk taxmadığı diqqətdən qaçmayıb. Qeyd edək ki, 16 il Azərbaycanın Xarici İşlər Naziri olmuş Elmar Məmmədiyarov ötən ilin iyulun 16-sında ölkə başçısı İlham Əliyevin sərəncamı ilə işdən azad edilib. Məmmədiyarov Ümum Azərbaycan Futbol Sevərlərin İctimai Birliyi tərəfindən namizədliyi irəli sürülüb və 2016-cı ilin martın 11-dən Affı İcraiyyə Komitəsinin üzvü seçilib.